Fövqəladə Hallar Naziri General Polkovnik Kemalettin Heydarova hədiyə etmək üçün hazırlanmış xalça 7000 manata satışa çıxarılıb. Unikal Orqun əldə etdiyi məlumata görə, üzərində nazirin rəsmi olan xalça 2007-ci ildə Kemalettin Heydarova hədiyə etmək üçün xalq rəssamı Eldar Mikayzadə hazırlatdırılıb. Lakin sifarişi nazirin qəbuluna düşə bilmədiyi üçün xalçanı satma qərarına gəlib. Fəlakət həyat yoldaşından rəsmən boşandı. Fəlakət obrazı ilə tanınan aktyor Erşan Orucov rəsmən boşanıb. Unikal Orqun əldə etdiyi məlumata görə, aktyor təxminən 2 ay öncə həyat yoldaşından ayrılıb. Xəbəri aktyor Erşan Orucov təsdiqləyib. Qeyd edək ki, Erşan Orucov 2018-ci ildə İlahə adlı xanımla ailə həyatı qurmuşdu. Onların bu nikahdan bir qız övladları var.